Göyçayda 1-ci Qarabağ müharibəsinin şəhidi İlqar Rəhimovla vida mərasimi keçirildi. Gəncə şəhərindəki şəhidlər xiyabanında naməlum şəhid kimi dəfn edilmiş, 1-ci Qarabağ müharibəsində itkin düşmüş hesab olunan İlqar Şaiqoğlu Rəhimovun meydinin qalıqları Göyçay rayonuna gətirilib. Şəhidin nəşi Göyçay rayonunun Müskürlü kəndində ailəsinə təhvil verilib və kənddə şəhidlə vida mərasimi keçirilib. Qeyd edək ki, İlqar Şaiqoğlu Rəhimov 1973-cü il mayın 13-də Göyçay rayonunun Müskürlü kəndində anadan olub. O 1994-cü il fevralın 14-də Kəlbəcər rayonunun Murovdağ istiqamətində itkin düşüb. İlqar Rəhimov Müskürlü kənd qəbirstanlığında dəfn olub. Hərbi orkestrin ifasında Azərbaycanın dövlət himni səsləndirilib və yaylım atəşi açılıb. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Nifrətə çevirdin baxışlarını, qan səklərdən axışların, günlərə qərq olmuş başdaşlarını, namusunu qeyrəti daşımış şəhidlər. Nifrətə çevrildin baxışlarımız.